Bizim de söz diyecek mekanımız olmalıdır ve bizim de paylaşacak bir şeylerimiz var. Biz muhtelif köşe yazılarıyla, muhtelif redaktörlerle, kimse kitabını düzeltmeli. Yani edebiyatla biz dolanmıyoruz. Bəzən isə səsküylü. Məsələn, mənim rejimə deyil, mənə kimsə oxuyur. Oxumuşam, canım oxuyur. Sən təhqirə kimsə oxuyur. Mən söyləsəm, mən getməyəm. Mən subyektivlə objektiv deyirəm. Yox, təhqirə xüsusi mənim anlamı yox elə. 20%-dən söhbət gedir ki, elə sən onun üçün nəzəndə. Yəni, biz o 20%-i... Bir çox hallarda isə ziddiyyətli fikirlərdən ibarət. Azərbaycan dili naqis dildir. Təəssüf ki, mən bu dildə yazan bir adam olaraq deyirəm. Dilimiz inkişaf etdirilməlidir hər şeydən əvvəl. Dünyada ümumiyyətlə naqis dil yoxdur. O dildə naqis yazan adam ola bilər, naqis danışan adam ola bilər. Kim əgər poeziyaya yuxarıdan aşağı baxırsa, onların hədəfinə sevirirsə, xalqın sevdiyi şairlərə ağzına gələni deyirsə, o şeirdən küsməsin, özünün tərbiyyəsindən, özünün dünya görüşündən, özünün mədəniyyətindən, küsündə özündən bir hoqqa çıxardan, montan dildə yazan, atasını, anasını tanımayan adamlar nə bu xalqa lazımdır, nə bu ədəbiyyata, nə bu poeziya. Bütün bu söhbət və müzakirələr Azadlıq Radiosunun Pen Klub Ədəbiyyat Verilişində. İşdən sonra Azadlıq Radiosu. Salam əziz dinləyicilər, efirdə işdən sonra proqramı sizinlə mən Xədicə İsmailovayım. Bugün biz Soçidən əvvəlki və Soçidən sonraki Qarabağ münaqişəsi barədə danışacağıq. Siyasi şərhçi Yeganə Hacıyeva və Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağız studiyamızdadır. Soçi görüşünün nəticələrini müzakirə edəcəklər. Əziz dinləyicilər, xəbər saatında, saat 6 xəbərlərindən sonra yenə də Soçi görüşü müzakirə predmeti olacaq. Siyasi məhbus siyasının doğurduğu qalmaqallar, həbs edilən hüquq müdafiəçilərindən və ictimai fəallardan son xəbərlər və Türkiyənin yeni prezidentindən olan gözləntilər barədə reportajlar çatdırılacaq sizə Kamran Mahmudovun təqdimatında. Siz də söhbətin iştirakçısı ola bilərsiniz. 050-744-10-17 SMS xəttimiz, efir @ azadlıq radiosu.az e-mail ünvanımızdır. 436-77-42 prodüserlə əlaqə telefonudur. Zəng edin, ismarcınızı bizə çatdırsınlar ya da sizi canlı yayıma qoşsunlar ki, öz sözünüzü özünüz deyəsiniz Azadlıq Radiosunun efirində. Bir neçə saniyə sonra söhbətə başlayırıq, bizimlə qalın. Canlı efirdə söylənənlər Azadlıq Radiosunun mövqeyi deyil, şəxsi fikirlərdir. Azadlıq Radiosu bu fikirlərlə razılaşmayanların da mövqeyini səsləndirməyə hazırdır. Hər kəs canlı yayıma qoşulmaqla və ya radionun web saytına yazmaqla diskussiyalara qatıla bilər. İşdən sonra Azadlıq Radiosu. Azadlıq Radiosu efirdədir, işdən sonra proqramını dinləyirsiniz və işdən sonra proqramının mövzusu Soçidən əvvəlki və sonrakı Qarabağ problemidir. Ümumiyyətlə, Soçi görüşü Qarabağ probleminin həllinə hansı töhfələr verdi? Belə olacaq. İlk sualımız və mən studiyadakı qonaqlarımızı salamlayıram. Akif Nağı, hər vaxtınız xeyir Akif bəy və Yeganə Hacıyeva, hər vaxtınız xeyir Yeganə. Hər vaxtınız xeyir. Və ilk sual elə budur. Akif bəy, gözləntiləriniz nə idi Soçi görüşündən və nəticə sizi qanə edirmi? Belə səmimi danışsaq, məsələlərə obyektiv gözlən yanaşsaq, Soçi görüşündən, görüşlərindən nə isə gözləmirdik biz. Sizin mövzunu bu şəkildə qoyduğunuz üçün Soçidən əvvəl və Soçidən sonra, Soçidən əvvəl vəziyyət nə cür idi və Soçidən sonra bugün hansı reallıqla biz üzə dayanmışıq. Soçidən əvvəl cəbhədə bilirsiniz gərginlik yarandı, hərbi əməliyyatlar geniş miqyaslı hərbi əməliyyatlar başladı və belə bir təsəvvür yarandı ki, hərbi geniş döyüşlər başlaya bilər, müharibə başlaya bilər, proqnozlar verilirdi. Azərbaycan kifayət qədər çox sayda hərbi texnikanı, canlı qüvvəni, təyyarələri cəbhə xəttinə yeritdi və təbiidir ki, müharibənin gedişində obyektiv informasiya almaq çətindir. Tərəflər varsa, hər kəs öz həqiqətini ortaya qoymağa çalışır. Ermənilər bir məlumat verirdi, Azərbaycan bir məlumat verirdi. O cümlədən itkilərlə bağlı. Yəni, birisi bugünə qədər Azərbaycan itkiləri 18 nəfər üzərində dayandı. Ermənilərin itkiləri 5 nəfər üzərində dayanıbdı. Amma deyək ki, qeyri-rəsmi şəkildə və qeyri-rəsmi də o qədər qeyri-rəsmi demək də olmur. Çünki deyək ki, General Rövşən Əkbərov səviyyəsində açıqlama verilirkən ermənilərin onlarla adamları öldürülübdü və yaxud prezident səviyyəsində də deyildi. Azərbaycanın prezident səviyyəsində deyildi ki, ermənilər onlarla itki veriblər.
kadar. Ama Ermeni tarafı bu itkileri resmileştirmir ve ortaya koymur, itiraf edemir. Yani bu başka bir mevzudur. Onun üzerine gitmek istemiyoruz. Sonuçtan evvel bu gerginlik, bir xətlə bu gerginlik gedirdi. Digər xət isə ondan ibarətdir ki, Azərbaycan artıq bir ilə yaxınıdır. Açıq şəkildə bildirirdi həm prezident səviyyəsində, həm xaricilər naziri, prezident administrasiyasının rəsmiləri səviyyəsində bildirirdi ki, predmetsiz danışıqlara gitmek istəmirlər. Və getməyəcəklər. Yəni Azərbaycan və Ermənistan prezidentlərini görüşdürmək bir problemə çevrilmişdi. Həm Minsk qrupu, həm sədrləri üçün, həm beynəlxalq təşkilatlar üçün, böyük dövlətlər üçün. Və bilirsiniz ki, bir neçə ay bundan əvvəl Fransada Azərbaycan və Ermənistan prezidentlərini görüşdürmək səy göstərdilər. Fransanın təşəbbüsü idi və Amerika Birləşmiş Ştatları da rəsmi qaydada dəstəkləmişdi həmin təşəbbüsü. Rusiya da etiraz eləmirdi, amma həmin görüş alınmadı. Və Azərbaycan tərəfi həmin görüşə getmək istəmədi. Erməni tərəfi də görüşmək istəyirdi. Erməni, yəni Soç ərəfəsindəki mənzərəyə baxsaq, ermənilər müəyyən görüşlərin təşkilində və iştirakində maraqlı tərəf kimi görünürlər. Azərbaycan isə həmin görüşlərdən yayınır. Belə bir təsəvvür yaranır ki, yəni qərb dövlətlərinin, Amerikanın, Fransanın təşəbbüsü ilə olan görüş alınmadı, amma Rusiyanın təşəbbüsü ilə olan görüş alındı. Belə ilk nəzərdən belə çatır ki, Rusiya deməli yenə də öz diktəsini yeridir, həm regionda, həm Qarabağ məsələsi ilə bağlı. Rusiyanın prezidenti bir anın içərisində istədi görüş alın, çünki əvvəlcə elə bir hazırlıq yox idi, elə bir görüş planlaşdırılmırdı. Cəbhədə vəziyyət gərginləşəndən sonra Rusiyanın prezidenti belə bir təşəbbüs elədi və alındı. Azərbaycan da etiraz eləmədi, Ermənistan da etiraz eləmədi. Bu Soçiyə qədər ki, yəni iki xətti mən qabartmaq istəyirəm ki, birincisi cəbhədə gərgin hadisələr itkilər getdikcə artırdı. Hərbi qarşıdurma, ritorika artıq hərbi qarşıdurmaya, açıq hərbi qarşıdurmaya keçmişdi. Və mən deyərdim ki, ən müxtəlif mənbələrdən gələn məlumatlara görə cəbhə xəttində Azərbaycan silahının üstünlüyü göz önündə idi. Azərbaycanlı bəzilər onu razılaşmırlar, qəbul eləmirlər, amma şahidlərin də, yəni mən həmin hadisələrin gedişində yarım gizli cəbhə xəttinə də mən səfər elədim. Yəni o özünü göstərmək üçün gedən heyətlərdən fərqli olaraq biz başqa məqsəd güdürdük. Yəni tərtərdə cəbhə xəttində olduq, biz Qapanlı, Qaradağlı istiqamətində, eyni zamanda Ağdamda, Çəmənli əfətli istiqamətində, yəni birbaşa təmas xətti idi onlar. Yəni adamlarla görüşdü, imkan daxilində müəyyən hərbi əskəri qüvvələrlə görüşməyə cəhd göstərdi, müəyyən məlumatlar əldə eləmək istədi və alınan məlumatlar onu göstərdi ki, Azərbaycan hər cəhətdən cəbhədə yaranmış bu son gərginlikdə üstün tərəf kimi oldu. Həm canlı qüvvə baxımından, həm təşəbbüsü ələ almaq baxımından, eyni zamanda başqa bir üstünlüyü də Azərbaycan tərəfini mən sizə deyim ki, Azərbaycan cəmiyyəti erməni cəmiyyətindən daha çox müharibəyə hazır göründü. Erməni cəmiyyətində heç bir reaksiya olmadı, heç bir deyək ki, müharibə başlansın və yaxud ciddi müdafiə olunsun tələbləri səslənmədi, nə siyasi təşkilatlar tərəfindən, nə ictimai təşkilatlar tərəfindən, nə əhali tərəfindən, əksinə. Bilirsiniz ki, bir dənə yüngül var, hətta yürüyüş keçirdilər İrəvanda. Amma Azərbaycan tərəfində... Əslində, Vardan Asqanyan bugün Əl Cəzira telekanalının web səhifəsində onun bir köşə yazısı çıxıb. Vardan Asqanyan Ermənistanın keçmiş xarici işlər naziridir. Və Vardan Asqanyan orada əslində siz dediklərinizi deyir, nə qədər təəccüblü olsa da. Deyir ki, Azərbaycan silaha daha çox pul xərcləyib və indi özünün silah barədə üstünlüyünü hərbi sahədə üstünlük kimi hiss edir və bu ona daha çox aqressiv davranmaq imkanı verir. Bu onun sözləridir. Və digər bir məqam da, Asqanyanın toxunduğu məqam odur ki, Ermənistan müharibə aparmağa ümumiyyətlə maraqlı deyil, çünki artıq mövcud olan status quo onu qane edir. Və müharibədə maraqlı olan yeganə tərəf Azərbaycandır. Təbii. Amma bu yaxşıdır ya pisdir? Bax, bu sualdır Yeganə xanım və Ümumiyyətlə deyim ki, Ermənistan tərəfini əlbəttə ki, Stasko müharibənin başlamaması əlbəttə xeyrinədir. Amma Azərbaycan tərəfinin xeyrinədirmi, mən burada biraz fərqli düşünürəm. Çünki silah üstünlüyü hərbi üstünlük demək deyil. Ümumiyyətlə, Soçi görüşünə qədər bir həftə ərzində, həftə yarım ərzində baş verənlər və ondan sonraki sakitlik çox şey haqqında düşünməyə məcbur etdi adamı. Məsələn, Soçiyə
gözlənilməyən, daha öncə belə deyək, bir neçə ay bundan öncə planlaşdırılmamış, ekspromt planlaşdırılan bir görüşdən bir neçə gün öncə öz Twitter səhifəsində müharibə edəcəyik, müharibəyə çağırış edən bir ölkə başçısı Soçi'de ilk görüşündə, görüş zamanı ilk çıxış edərkən Dağlıq Qarabağın həllinin məhz sülh yoluyla və dinc yolla həllində maraqlı olmaqlarını söylədi. Yəni o yüzden üstünlük kimi, hərbi üstünlük kimi əmin deyiləm. Baxmayaraq ki, Azərbaycan həqiqətən də çox maliyyə ayırır, investisiya ayırır və bəzi göstəricilər onu göstərir ki, Azərbaycan orduya Ermənistanın dövlət büdcəsindən də az biraz çox pul xərcləyir. Amma bu, əmin deyiləm ki, belə deyək, digər sahələrdə olduğu kimi investisiyaya xərclənən, ünvanlı xərclənən xərclər kimi bundan əmin deyiləm. Diqqətə mən həmçinin Soçi görüşündən sonra Ermənistan prezidentinin Rusiya mediasına verdiyi bir intervyuya da çatdırmaq istəyirəm. Azərbaycan prezidenti Soçidən sonra heç bir belə deyək, nə daxili, nə xarici media intervyu vermədi, amma Serj Sarkisyan jurnalistin, Rusiya mediasına jurnalistin ona silahlarla bağlı və Azərbaycanın İrəvanı dağıtmaqla bağlı hədəsini belə deyək, Azərbaycanın Müdafiə Nazirinin əgər Mingəçeviri vurularsa biz də Yerevan şəhərini darmadağın edərik sualına, jurnalistin sualına belə cavab verdi. Azərbaycan tərəfi bilir ki, Ermənistan hansı silahlara malikdir. Düzdür, Azərbaycan tərəfi varlı tərəfdir, amma biz də həmçinin 300 kilometri vuran balistik raketlərimiz var və Azərbaycan tərəfi bunu bilir. Odur ki, mən Azərbaycanın Müdafiə Nazirinin bu sözlərini bilevdən başqa heç nə hesab etmirəm. Bu, Serj Sarkisyanın Rusiya mediasına verdiyi bir fikirdir. Əlbəttə, sevindirici tərəf şəxs, belə deyək, sevindirici hal olardı. O halda ki, heç olmasa Azərbaycanın bu neçə günkü mediada və televiziyada gedən müharibə agitasiyasının fonunda heç olmasa 5 metr və yaxud da 10 metr işğal olmuş torpaq geri qaytarılsaydı və yaxud da bir post geri qaytarılsaydı, təəssüflə qeyd etmək lazımdır ki, bu sadəcə səsküydən başqa bu agitasiya heç nə deyil və bu agitasiyada mən Soçi görüşündən sonra mən ehtimal edirəm ki, təmiz yatacaq. Amma diqqəti mən bu müharibə fonunda Azərbaycanda nəyin baş verdiyini yönətmək istəyirəm. Azərbaycanda bu bir neçə gün ərzində ki, müharibə gedən dövrdə baxmayaraq 1 metr torpağı geri almadıq, 18 şəhid verdik, bir post belə almadıq, amma Azərbaycanda bir neçə hüquq müdafiəçisi həbs olundu, Arif Yunus həbs olundu, Rəsul Cəfərov həbs olundu və belə deyək, Azərbaycan hüquq müdafiəçiliyinin metrləri olan, ümumiyyətlə Azərbaycana hüquq adına deyilərkən ilk ağılına gələn bir insan İntiqam Əliyev həbs olundu. Qiymətlər astronomik bəzi sahələr üzrə qalxdı. Belə deyək, daha başqa həbslər oldu. Müsavat Partiyasının bir keçmiş sədri həbs olundu. Facebook fəalları həbs olundu, hansılar ki, event yaradaraq məhz vətənpərvərlik fonunda, məsələn, belə deyək, hökumətin mediada apardığı vətənpərvərliyi Facebookda öz təşəbbüslərlə etməyə cəhd göstərən iki gənc həbs olundu. Onlardan biri şəhidləri bir yerdə anaq, səhv etmirəmsə, adı bu formadaydı, bir qrup yaratmışdı, event yaratmışdı. Digəri Ali Başkomandan cavab ver bizə, xalqa formasında. Və biz bu fonda öyrəndik ki, 8 qeyri-hökumət təşkilatının hesablarına həbs qoyulubdu. Yəni, belə deyək, bir də çox ağrılı olan bir hal oldu ki, Müdafiə Nazirliyinin vəsaiti ilə Türkiyəyə müalicəyə göndərilən, daha sonra isə müalicə vəsaitinin ödənilməməsi səbəbi ilə geri qaytarılan Azərbaycan ordusunun mayoru dünyasını dəyişdi. Bu, və bu heç cür Azərbaycan hökumətinin bu günlər ərzində, bu mediasının da hətta bu günlər ərzində apardığı agitasiya ilə və dövlətin əskərə, millətin əskərə diqqəti ilə heç bir uzlaşmırdı, belə deyək, bu agitasiya ilə. Həmçinin biz reportörlərin azadlığı və təhlükəsizlik institutunun belə deyək, həbs qoyulmasına başlanacağını gördük bu günlər ərzində. Ümumən qiymətlərin də artımını nəzərə alsaq, nəqliyyat sektorundakı yük daşıma tarifləri 0.6% artmışdı, sərnişin daşımada tarifləri 2.3% artmışdı, hansı ki bir bu üzümüzə gələn belə kvartalda nəqliyyatda sərnişinin belə deyək,
nəqliyyat ödəmələrində bizim, yəni biz daha çox pul ödəyəcəyik nəqliyyatdan istifadəyə görə. Həmçinin hava nəqliyyatlarında sərnişin daşıma tariflərində MBD üzrə 8.2%, xarici ölkələr üzrə isə 13.18% qiymətlər qalxdı. Bu isə birbaşa təyyarə biletlərinin qiymətinin qalxmasına səbəb olacaq. Yəni baxmayaraq ki, Azərbaycan bu müharibədən itirdikləri çox oldu. Biz nə əldə etdik? Bu çox belə qaranlıq bir belə deyək məsələdir. Görsən nə oldu? Bəlkə Akif bəy, siz bilirsiniz biz nə əldə etdik? Bax bu. Mən hesab eləmirəm ki, Yeganə xanım burada hər şeyi bu son hərbi əməliyyatlarla bağladı. Hər şeyi qara rəngdə göstərməyə çalışdı. Mən çox təəssüf edirəm. Birincisi, onların dediyiniz məsələlərlə bağlı, istər nəqliyyatda, iqtisadiyyatın digər sahələrində hansısa artım oldu 0.5%. Onların cəhbədəki hərbi əməliyyatlar heç bir birbaşa məsələ əlaqəsi yoxdur. Ki, heç bir əlaqəsi yoxdur, heç bir əlaqəsi yoxdur. Həbslərin də mən hesab edirəm ki, müharibədəki hərbi əməliyyatların heç bir əlaqəsi yoxdur. Və onlar bir-birini əlaqələndirmək və qara rəngdə təqdim eləmək mən hesab edirəm ki, düzgün yanaşma deyil. Mən razıyam, kimlərinizə haqsız yerə həbs olunması, təqib olunması, azad fikrin demək istəyir və yaxud hansısa deyək, hüquq müdafiəçiliyinə məşğuldur, onların məhdudlaşdırılması düzgün deyil. Amma onları ideallaşdırmaq, abstraktlaşdırmaq, mütləqləşdirmək və heç nəyə baxmadan o həmin şəxsləri müdafiə eləmək, o da mən hesab edirəm ki, ifrat yanaşmadır. Düzgün yanaşma deyil. Bircə dəqiqə mən fikrim deyim. Tutaq ki, həbs olunanların içərisində Leyla Yunusla da mənim münasibətlərim olubdu və dəfələrlə şəxsi münasibətlərimiz qaydasında olubdu. Amma onların fəaliyyəti ilə bağlı, ermənilərlə münasibətləri ilə bağlı dəfələrlə Arif Yunusla da Leyla Yunusla çox kəskin debatlarımız olubdu, mübahisələrimiz olubdu. Hətta ötən ilin yayı idi, səhv eləmirəmsə, yandan biraz qabağıdır. Onlar ermənilərlə bir yerdə sayt açmışdılar, televiziya bir yerdə, internet televiziyası açmışdılar və bunun təqdimatını keçirdilər Bakıda, səfirlər də dəvət eləmişdilər. Qarabağ təşkilatının bir qrup üzvü həmin tədbirdə iştirak elədi və həmin tədbirə qarşı öz mövqeyini bildirdi, açıq şəkildə çıxış elədi. Leyla Yunusoğlu Azərbaycanlılar bizim, yəni yenə deyim, şəxsi münasibətimiz qalsın kənarda. Tutulmamışdan bir müddət əvvəl də telefon fəaliyyət deyil. Yox, mən gəlirəm. Qanunla qadağan olunur. Başqa bir şeyə gəlirəm. Başqa bir şeyin üzərinə gəlirəm mən. Yəni şəxsi münasibətlərimiz də qaydasındadır. Və tutulmamışdan bir neçə müddət əvvəl də zəng telefon olmuşdu və tutulan onun evində axtarış aparanda da özü bir, onun da bir mənası vardı. Mətbuat qarşısında bildirmişdi ki, mənim evimdə axtarış aparanda Akif Nağın da bir kitabı çıxdı burada. Mən konfrans keçirdi, o konfransın materialları idi. Yəni onların hamısı öz yerində. Amma söhbət ondan gedirkən konkret məsələlər var, konkret milli maraqlar var, konkret ermənilərlə münasibət məsələsi var. Avqust ayının ikisində hərbi əməliyyatların getdiyi bir dövrdə Gürcüstanın Təkəli kəndində bir qrup Azərbaycan hüquq müdafiəçisi adlı adamlar, Zərdüşt Dərizadə və digərləri gənclər yığıb aparıb orada ermənilərlə dostluq tədbiri keçirdilər. Avqust ayının ikisində həmin gün, həmin saniyə Səngərdə ağır döyüşlər gedirdi. Yəni buna heç kəs indi onları da tutmaq lazımdır. Tutmaqdan söhbət getmir. Aha. Siz mənim üstümə niyə hücuma keçirsiniz? Yox, mən soruşuram, tutmaq lazımdır. Söhbət ondan gedirkən. Burada deyək ki, qanunla heç kəs deyə bilməz ki, sən niyə Gürcüstanda hansısa erməni qrup nümayəndələrlə görüşürsən. Qanunda qadağa yoxdur. Amma bir etik normalar var. Yazılmamış qanunlar var. İnsanın öz dövləti qarşısında, öz milləti qarşısında borcu məsələsi var. O borcu insanlar başa düşmürlərsə, qəbul eləmirlərsə, hansısa fıran, hansısa məsələdən ötərə başqa bir dolayısı ilə, başqa bir məsələ ilə bağlı onlar həbs olunurlar. Həbs olunanda mən təəssüf edirəm ona. Amma söhbət ondan gedir ki, o insanlar öz hərəkətləri ilə o qədər deyək ki, Azərbaycan milli maraqlarına zərbə vurmuşlar. Onlar tutulan məqamda adam müəyyən mənada, yəni istəmirsən tutulmaq. Amma bu da sizin baxışınızdır. Necə deyək? Təbiidir. Mən onu görə mən öldürmək istəyirəm burada siz. Ha. Amma öldürməyə hazırlaşırsınız. Görürəm, başlarınızdan görürəm. Heç elə bir fikrimiz yoxdur. Bax, söhbət ondan gedir ki, İntiqam Əliyevlə bağlı. İntiqam Əliyev çox vicdanlı bir insan kimi tanıyıram. Təmənnası bir insan kimi tanıyıram. Və indiyənə qədər də erməni qeytələri ilə və yaxud hansısa xalq diplomatları ilə əlaqələri də olmayıbdır, mən onu görməmişəm onun. Nə, hansı situasiyada onu görmüşəmsə, təmənnasız xidmət eləyibdir. İstər ki, hansısa sənədin hazırlanıb Avropaya göndərilməsi ilə bağlı, tərcüm olunması ilə bağlı, istərsə kiminsə hüquqlarını müdafiə eləməklə bağlı, xüsusilə də
biz ona müraciət edəndə Qarabağ əlləri ilə bağlı, Qarabağ veteranları ilə bağlı, Qarabağ partizanları ilə bağlı həmişə deyib ki, mənim nə imkanım var kömək edəcəm, eləyibdir. Yəni bax belə görmüşəm mən bu adamı. Bu adam nə üçün həbs olunub? Mənim üçün qaranlıqdır. Nə? Yenə deyirəm, ha siz də deməyin ki, mən bilirəm nəyə görə həbs olunubdur. Heç kəs bilmir. Hökmü heç kəs verməsin ki, mən bilirəm onu falan filan hərəkətlərinə görə cəzalandırırlar. Özü ehtimallarını yazıb həbsdən alır. Özü yazıb ki, o parlament seçkilərindən bağlı şikayətləri göndərir. Ola bilər. Yəni mən yenə deyim ki, Yeyana xanım yönəltdi, ora görə mən gəldim. Bizim mövzumuz o deyil məncə. Soçidə nə gözləyirdik biz? Bu günləri Qarabağda təşkil çox kəskin bir bəyanatı oldu. Amma siz amma bu fikirlə razısınızmı ki, Qarabağda olan hərbi əməliyyatlar həm bu həbslərdən diqqəti yayındırmaqla, həm də bu həbslərin bəzilərini məhz ermənilərə işləmək sousu altında təqdim etdikləri üçün köməklədi onları həzm etməyə. Yox, yox, mən isə bilirəm ki, o qətiyyən o cür əlaqələndirmək düzgün deyil. Leylə xanım həbsi ilə bağlı, Arifin həbsi ilə bağlı, Rauf Mirqədurun həbsi ilə bağlı xeyli vaxt o proses gedirdi. Onları bir-birinə əlaqələndirməyin mən əleyhinə, xüsusilə də əlimizdə sübut yoxdursa, ancaq güman eləyə bilərik ki, amma burada söhbət ondan gedir ki, cəhbədə nə baş verdi ki, o da nədənsə diqqəti uyundursun. 3-4 gün gərgin proses getdi, hələ də dəqiq məbax, Yeyar xanım dedi ki, 1 metrdir rəlləməyiblər. Bir posta almayıblar və mən sizə deyim, yəni də qeyri-rəsmi deyirəm bu məlumatları, mənim özümün mənbələrindən aldığım məlumatlara görə cəbhənin elə istiqamətləri var ki, orada ən azından 1 kilometr, kilometr yarım bizimkilər irəliyiblər. Bir neçə post irəliyiblər, götürüblər ermənilər mövqələrini. Bu mənim özümün, yəni deyirəm, qeyri-rəsmi məlumatlardır. O nə vaxt təsdiq olunacaq, o vaxt təsdiq olunar ki, onu qəbul edərsən dövlət səviyyəsində və ya ki, onlar ermənilər təsdiq edəsin və yaxud Azərbaycan tərəfi təsdiq edəsin. Amma yenə də deyirəm ki, o mənbələr məndə dəqiq sübut olmuş fakt olmadığına görə mən demirəm onu heç arada. Və yaxud siz də onu deməyin. Siz deyirsiniz ki, heç nə əldə olur. Bilmişsiniz axı. Siz erməni mənbələrini istinad edirsiniz. Çox təəssüf ki. Çox təəssüf edirəm ki, sizdə elə təsirat yaranıb ki, mən deyirəm. Həyli yarandı ki, yəni mənbələrinə etibar edirəm və yaxud da onlara indi burada sadaladığım həbslərlə bağlı bunların hamısı məhz 18 şəhidin sərhəddə öldüyü vaxt baş verib. Rəsul Cəfarov, ardından digər həbs olmuş adamlar. Bunların hamısı məhz o qırğın sərhəddə baş verərkən olub. Qiymət artımı hansındakı haqqında deyirəm, o bir həftə öncə, bir həftə sonra olmayıb. O məhz o qırğınlar gedən günlər olub. Mən də sizinlə razıyam. Mən özüm də Dağlıq Qarabağ zonasındanam və mən sizin əslində Dağlıq Qarabağ deyərkən nə keçirdiyini sizləri qismən anlayıram. Çünki mənim də sizin yaşda evdə valideynim var və bir metr torpağın alınması onda hansı eyforiyaları yaratmışdı və mən onun buna necə inandığına, necə inanmaq istəyirdim. Yəni, bunları qoyuruq kənara, amma bir reallıq var. Əlbəttə, mən informasiyalarımı, mənim, ola bilər sizin dostlarınız, tanışlarınız var, hansılar ki, hərbiçidirlər və onlar sizə bunu deyirlər. Amma mən informasiyaları Azərbaycan Müdafiə Nazirliyinin saytından götürürəm və o saytda qələbəyə aid heç bir şey yoxdur, təəssüf. Yəni, mən də istəyərəm biz bir kilometr yox, Şuşanı belə alaq, amma reallıq başqa şeydir. Və demək istədiyim, İntiqam bəyin həbsi ilə bağlı, ümumiyyətlə, fikir verdinizsə, Leyla Yunusun həbsi ilə bağlı mən heç bir söz demədim. Amma Leyla Yunusdan şəxsi tanışlığım yoxdur. Sadəcə onun Azərbaycanda bir hüquq müdafiəçisi olduğunu bilirəm. Dünyaca məşhur hüquq müdafiəçisi olduğunu bilirəm və Azərbaycanda onun, mənim onun işini son 3 ildə müşahidə etdiyim qədəri ilə, hansı ki son 3 ildə o kimləri məhz siyasi məhbus olaraq adlandırıb və bundan öncəki siyasına da bu 3 ildə etdiyim etibar qədər etibar edirəm. Yəni, bu 3 ildə həqiqətən kimlər ki, mənim müşahidəmə görə, siyasi fikirlərinə görə həbs olmuşdular və onlar Leyla xanımın siyasında var və mən ehtimal edirəm ki, bundan öncə olanlar da elədir. Amma əlbəttə mənim də bu mövzuda səhih 100% informasiyam yoxdur. Amma xəş edirəm. Mən istə deyim ki, yox, sizin sözlə yerindədir ki, Leyla xanım siyasi ilə var. Birisi Azərbaycan hüquq müdafiəsində, birisi siyasi var. Onlar da mübahisə aralarında. Amma Leyla xanım siyasi ilə var. Mən istə deyim ki, bizim Qarabağ üzvlərindən də
kəmi siyahat olanlar var, Qarabağ partisanları adıyla. Başqaları öz siyahatına onları daxil eləmirdi, amma Leyla xanım daxil edirdi. Amma sonra tutaq ki, mətbuatda mən oxuyuram ki, hansısa sadvalçı, hansısa terrorist. Onlar yoxdur o siyahıda. O siyahıya salınır. İndi mətbuatda oxuduğumu deyirəm. Yenə deyirəm ki, mən kompetent deyiləm o məsələlərdəki sübut mübahisə edeyim sizinlə onunla bağlı. Mübahisəli adamların olduğu ilə də bağlı fikirlər var ki, o siyahıda. Yenə deyirəm, olanı mən özüm şahidi olduğumu deyirəm ki, Qarabağ təşkilatının üzvləri və Qarabağ partisanları deyilən şəxslər həmin siyahıya salınıbdır. Haqqında ədalətsiz qərar çıxarılan adamlar kimi. Amma başqalarının haqqında deyirlər. Onlar da mən var yoxdur deyə bilmərəm. Mən umud edirəm siz, çünki inanmaq istəyirəm ki, siz həmçinin Leyla Yunusun erməni xüsusi xidmətlərinin işləməsi haqqında da səhih məlumatınız yoxdur. Çünki mən nə təsdiq eləyə bilərəm, nə təkzib eləyə bilərəm. Və o yüzden mən adətən bir insanın haqqında deyildiyi sözlərə, fəaliyyəti haqqında deyildiyi sözlərə deyil, onun gördüyü işlərə görə ona qiymət verməyi tərəfdarıyam və həyatımda bunu belə edirəm və onun mənim gördüyüm qədəri ilə analiz etdiyim qədəri ilə yəni mən bunu nə təsdiq edə bilərəm siz söyləyən kimi, nə də təkzib edə bilərəm, amma bu daxilimdə bir his inanmaq istəyir və inanır ki, bu belə deyil. Çünki bundan öncə vurulmaq istəyən, çünki fikir verin, nə olur? Leyla Yunus ermənilərlə işləmək haqqında bir kampaniya başlayır. O kampaniyanın ardınca Dağlıq sərhəddə müharibə belə deyək, 3-4 günlük müharibə başlayır. Yəni bu təsadüf olduğuna mən inanmıram. Çünki ümumiyyətlə bir prosesi ancaq bugün baş verən proseslə izləmək mənim fikrimcə doğru deyil. Çünki onu şərtləndirən səbəblər var və biz o şərtləndirən səbəbləri üz istəyirəm. Fikrimi bildirim. Bağlı, fikrimi bildirim. Çox xoşuma gəldi. Onu bayağı fikrimdən çıxdı, bayağı yarım çıxdı mənim fikrim ki, o Leyla xanım gəlin ermənilərlə birgə televiziya, internet televiziyası açmışlar. Onunla bağlı o orada səfirlər də iştirak edirdi. Orada bizim nümayəndələrə getdilər, mövqelərini dedilər. Heç nə də dağıtmadılar, heç nə də bir başqa bir fərqli fikir qoymadılar. Sadəcə o mövqeyi bildirdilər ki, nə qədər ki biz müharibə vəziyyətindəyik, bu ermənilərin əməkdaşlıq deməkdir. Birgə televiziya yaradırız. Orada iştirak edən Fransanın səfiri və yaxud başqa tədbirin gedişində bizim nümayəndələrə yaxınlaşdı, demişdi ki, mən sizi başa düşürəm, siz işğal olmuş ərazidənsiniz və s. və elə. Amma səhərisi gün həmin Leyla xanımın deyək ki, ötürməsi ilə, pası ilə mətbuatda informasiya getdi ki, bir qrup təxribatçı gəlib çox müsbət bir tədbir pozmağa cəhd göstərdi. Niyə? O yanlıqlar asılır insanlara. Mənim sizin indi söylədiyiniz şeylər haqqında heç bir informasiyam yoxdur. O yüzden bu haqda hiç danışmaq istəmərəm. Amma siz bir intiqam Aliyev ilə bağlı fikirlər bildirdiniz. Əlbəttə biz fəaliyyətə görə qiymət vermək edək. İntiqam müəllim bugün Avropa İnsan Haqları Məhkəməsində 10 işi üzrə sırf 2010-cu ilin parlament seçkilərinə görə 2010-cu il parlament seçkilərində 100 işinə görə kommunikasiya başlamış bir hüquqşünasdır. Siz təsəvvür edirsiniz 100 dairə üzrə şübhəli nəticələr haqqında bir təsirat yaranır. Yəni bu insanın əlbəttə bu onu həbs olunması həbs edilməsinə ehtimal biz ehtimal edirik ki, bunun işinin bir səbəbi. Digər məsələdən mən İntiqam Əliyev mən özümün şəxsi vəkilimdir və o insanın elə bilirəm ki, hətta o insana çox etibar edirəm və onun dediyindən, özünün dediyindən ki, onun həbsi məhz siyasi həbsdir və İntiqam Əliyev kimi bir şəxsin Azərbaycanda, məsərhətdə məncə bundan bağlı şübhə yox idi ortalıqda və biz bir balaca deyəsəm mövzudan yayınırıq. Mövzudan yayınırıq, mən qayıtmaq istəyirəm Qarabağ mövzusuna. Akif bəy, doğrusu sizdən eşitmədim Soçi ilə bağlı gözləntiniz nə idi? Yəni hansı qərarı gözləyirdiniz oradan və yəni, alınan qərar nə idi? Mən Soçidən heç bir qərar gözləmirdim. Gözləmirdiniz. Və biz Soçi ərəfəsində Qarabağ təşkilatı rəsmi bəyanat da verdi. Müraciət elədi Qarabağ təşkilatının deməli döyüşçülərlə bir yerdə birgə toplantısı oldu. Avqust ayının 3-ündə və biz müraciət elədik Azərbaycan hakimiyyətinə. Azərbaycan hakimiyyəti Soçi görüşündən və ondan sonrakı Ermənistan prezidentinə hər hansı görüşdən imtina elədi. Çünki bu görüşlər Azərbaycanın maraqlarına xidmət eləmir. Bu görüşlər Yeyəni xanım kimi də deyən kimi Ermənistanın maraqlarına xidmət. Çünki Ermənistan status quo-nun saxlanılmasında maraqlıdır. Nə qədər də görüş gedirsə, deməli ona görə biz əleyhinə idik. Əleyhinə olduğumuz görüşdən nə gözləyə bilərdik? Mən sonda bir status yazdım. Görüş bir gün qalmış. Yəni o vaxta qədər Novruz Məmmədov o vaxt dedi ki, artıq görüş razılığı var. Çünki son günə qədər Azərbaycan tərəfi demirdi görüşəcək. Erməni tərəfi bildirmişdi görüş alacaqdı. Rus tərəfi bildirmişdi görüş
gözlənilir. Rusya tərəfi də dəqiq demirdi. Bir gün qalmış, ayın 9-unda Novruz Məmmədov bildirdi ki, prezident administrasiyasının nümayəndəsi bildirdi ki, görüş olacaqdır. Və onunla mən internetdə də bir status yazdım ki, əgər görüş çox təəssüf edirəm ki, görüş də alınması oldu və biz istəyirdik ki, həmin görüşdən Azərbaycan prezidenti Ermənistan prezidentinə qarşı özünün sərt mövqeyini nümayiş etdirsin və o görüşdən çıxıb gəlib müharibəni başlasın. Biz mövqeyimiz bundan ibarət idi. Başqa bir məsələ ki, Xəzər xanım, siz dediyiniz məsələ ilə bağlı ki, nə gözləyirdiniz, nə oldu? Çox təəssüf ki, bu Soçi görüşü də Azərbaycan üçün yaxşı keçmədi. Uğursuz bir görüş oldu. Amma yenə də deyirəm ki, Yeyan xanım da deyir ki, biz o məlumatları izlədik. Oradan çıxandan sonra Rusiya mətbuatına Ermənistan prezidenti açıqlama verdi, Azərbaycan prezidenti açıqlama vermədi. Mən başqa bir şeyə deyərdim ki, bilirsiniz ki, həmin görüşlə bağlı informasiya ancaq Moskvanın, Kremlin mətbuat xidməti tərəfindən yayıldı. Başqa bir heç kəsə bir açıqlama verilmədi. Özləri də çıxmadı mətbuat qarşısında. Heç bir sənəd də qəbul olunmadı, birgə bəyanat da qəbul olunmadı. Və deyək ki, Moskvanın verdiyi açıqlamada deyək ki, hər kəsi qane eləyən bir mövqe ortaya gəldi. Daha doğrusu mən hesab edirəm ki, ermənilər qane eləyən mövqe ortaya gəldi. Yəni, orada Ermənistanın mövqeyini, Ermənistanın qalib tərəf kimi göstərdilər doğrudan danışıqlarda. Mən sizə deyim, Xəzər xanım. Yəni, belə məlum oldu ki, İlham Əliyev dedi ki, bu münaqişə BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinin əsasında həll olunmalıdır. Yəni, belə təsəvvür yaranır ki, Azərbaycan güclü bir zərbə vurdu erməni tərəfinə. Amma erməni tərəfinin açıqlamasını belə verdilər ki, Serj Sarkisyan ona cavab olaraq bildirdi ki, o 4 qətnamə Azərbaycan özü yerinə yetirilmi 4 qətnaməni? Sual qoydu və ardınca da Ermənistanın belə bir açıqlaması, Sarkisyanın belə bir açıqlamasını, yəni Moskva Kreml mətbuatı açıqlamasını yaydı ki, Serj Sarkisyan İlham Əliyevə belə alındı ki, ciddi zərbə vurdu sözlə, açıqlamada zərbə vurdu söz açıqlamasında ki, yəni bizim həmin o 4 qətnamədə Ermənistan prezidenti dedi ki, Ermənistanla bağlı bir dənə maddə var. Doğrudan da Ermənistanla bağlı orada bir dənə maddə var ki, Ermənistan Dağlıq Qarabağdakı separatçı rejimə və yaxud oradakı deyək ki, hansısa hərəkətin rəhbərlərinə təsir etmək imkanlarından istifadə eləyərək məsələnin nizama salınmasına kömək eləməlidir. Doğrudan da bütün 4 qanunnamənin hər birində Ermənistan deyəndə o nəzərdə tutulur. Amma orada erməni qüvvələri söhbəti gedir. Erməni qüvvələrin işğal olmuş ərazidən çıxmasından söhbət gedir. Mən bir dəfə Amerikanın Azərbaycandakı səfirinə hansısa bir tədbirdə sual verdim onun üçün. Siz nə üçün orada Ermənistan yazmırsınız? Onun cavabı belə oldu ki, biz Armeniyan gücləri yazır orada. O Armeniyan sözünü siz Ermənistan da oxuya bilərsiniz, erməni də oxuya bilərsiniz. Yəni o da qeyri-müəyyən, onun altından qaçdı. Amma burada söhbət ondan gedir ki, sizin o dediyiniz məlumatların içərisində biz bilmirik, 2 saatdan artıq söhbət gedir orada. Və bu 2 saatlə bağlı bir neçə fragmenti Rusiya mətbuatı ortaya qoydu. Və sonra da Rusiya mətbuatı, əgər İlham Əliyevdən soruşsaydı, İlham Əliyev öz mövqeyini deyərdi. Deməli, Rusiya mətbuatına da o sifariş verilirdi ki, soruşmasın hər dəqiqə ondan, Sarkisyanın fikrini soruşmaq lazım. Məsələ o ondan gedir. Amma mən sizinlə razıyam ki, tutaq ki, İlham Əliyev Bakıya qayıdandan sonra özü mətbuat üçün açıqlama verə bilərdi, onun problemi yox idi. Bəlkə də ehtiyac görmüyüdü. Deyəm, yəni mən müdafiə etmək mənasında demirəm. Görünən tərəfin deyirəm və bizi qəzəbləndirən tərəf ondan ibarətdir ki, Azərbaycan tərəfi o diplomatik dartışmada söz atışmasında Türkiyə mətbuatı geniş yazdı ki, söz atışması olubdur orada. O dartışmada Azərbaycan tərəfi uzun tərəf kimi görsəndi. Və ona görə də biz bu günləri verdiyimiz bəyanatı kəskin şəkildə məsələni qoyuruq ki, siz gərək getməyidiniz, gedirdinizsə orada kəskin mövqe qoymalıydınız və qayıdıb müharibəni başlamalıydınız. Soçi görüşlərinin əsas nəticəsi mən sizə demək istəyirəm ki, bizim üçün Qarabağda təşkilatı üçün ondan ibarətdir ki, Soçi görüşləri bir daha göstərdi ki, müharibənin sülh yolunun həlli yoxdur. Amma nəyi daha göstərdi? Onu göstərdi. Əslində, Türkiyə qəzetlərinin də atdığı manşet bu idi ki, Rusiya prezident Putinin huzurunda söz verdilər ki, dinç yolla həll edəcəklər. Yəni, burada Rusiyanın sülhün qarantı olması məsələsinə deməli, Rusiya mətbuatı Serj Sarkisyanın bir fikrini də açıqlamasında verdi ki, Serj Sarkisyan prezident İlham Əliyevə təşəkkür eləyib ki, məsələnin dinç yolla həllinə tərəfdar olduğunuza görə təşəkkür edirəm. Yəni, bax, orada açıqlamalarına görə. Bax, Sarkisyan da o fikrini verdi. Buyurun. Mən Soçidən gözləntilərim nədir sualına bir gözləntim var idi ki, Soçi görüşündən sonra sərhəddə əsgərlər ölməyəcək. Bu gözləntim də məncə özünü doğruldur. Çünki mənə konkret aydın idi ki, o görüşdən sonra eskalasiya yatacaq. Amma həmin görüşün həm video görüntülərinə, həm də stenoqramasını oxumuşam.
Stenogramasın? Bəli, stenogramasını oxumuşam. Var və əgər siz istəsəniz, bəli, sizə də ata bilərəm. Rusiya mediası onun stenogramasını yayıb. Stenogramada Putinin Aliyevlə görüşərkən, İlham Aliyevlə görüşərkən, yəni üçlükdə söhbət etməmişdən öncə, birinci görüşərkən bildirdiyi, salamladıqdan sonra bildirdiyi ilk cümlə mənim diqqətimi çox cəlb etdi. O orada bildirdi ki, bizim sizinlə qarşılıqlı və regional suallarımız var. Hansına ki, həllini tapmalıyıq. Yəni artıq Serj Sarkisyanla görüşdə isə təşəkkür edəm. Serj Sarkisyanla görüşdə isə heç bir bu kimi bizim sizinlə suallarımız var və biz o suallara cavab tapmalıyıq mesajını vermədi. Əksinə Dağlıq Qarabağ probleminin həllinin həll etməli olduqlarını bildirdi. Baxmayaraq ki, bir neçə gün ondan öncə Azərbaycan prezidenti özü həm Twitter səhifəsində, həm də ümumiyyətlə burdan Azərbaycan mediasında müharibə haqqında çox geniş anonslar verdiyi halda ilk çıxışında o ilk çıxış eləyən tərəf kimi, yəni Putin əcəyi İlham Əliyevin qarşısına atdı ki, buyur, əgər müharibə yolu və yaxud da mənim fikrimcə, yəni çünki birinci əgər İlham Əliyevə sual ver, danışmaq üçün, çıxış etmək üçün birinci ona söz verdi. Orada isə İlham Əliyev çox konkret və sakit tərzdə bildirdi ki, Rusiyaya Dağlıq Qarabağ probleminin həllində səylərinə görə təşəkkür edir və hesab edir ki, Rusiya nüfuzundan istifadə edərək Dağlıq Qarabağ problemində irəliləşin əldə etməsində müəyyən irəliləşlər əldə edə bilər. Dinç və sülh yolu ilə belə deyək, müharibə şəraiti olmadan belə, müharibə etmədən belə deyək. Yəni, bu məsələ. Amma burada bir məsələ var. Ümumiyyətlə, Rusiya hansı dərəcə? Biz son 2 il ərzində Dağlıq Qarabağın ümumiyyətlə Azərbaycanın ərazi bütövlüyü haqqında verilən mesajların heç biri Rusiya tərəfindən gəlməyib. Biz ümumiyyətlə son Ukraynada baş verən proseslərdə Qarabağın necə işğal olunmasının yenidən dejavüsünü yaşadıq. Yəni, əslində Qarabağ hansı tərzdə işğal olunmuşdursa, Ukraynada belə deyək, ərazi bütövlüyü o formada. O yüzden Dağlıq Qarabağ konfliktinin həllinin Rusiyadan gözlənilməsi, gözləntisi təsiratını yaratmaq bu səmimi təsirat deyil. Çünki heç bir halda, hətta Rusiya demokratik olsa belə, Cənubi Qafqazda həmişə öz maraqları olacaq. Və o Cənubi Qafqazda tərəf keçərək, seçərkən Azərbaycanı özünə tərəf seçməmişdi. Ermənistanı özünə tərəf seçmişdi və o heç bir halda, heç bir halda, baxmayaraq ki, son bir neçə gün ərzində Azərbaycanda çox ciddi şəxslərdə, hətta Rusiyanın dəstəyi ilə bir neçə rayonun geri alına bilinəcəyi haqqında fikirlər yürüdürdülər. Rusiya heç bir halda öz əzəli belə deyək, tərəfdaşının həllini, belə, tərəfdaşının maraqlarına ziyan etməyəcək. Amma məsələnin digər bir tərəfi əlbəttə Azərbaycan torpaqları olan 7 rayonun gec və tez Azərbaycanın ərazisinə qayıtmalı olduğunu Ermənistanın da belə son illərdə qəbul etdiyi mesajlarını verməsidir. Yəni, dediyim kimi, biz Azərbaycanın ərazi bütövlüyü haqqında mesajların heç birini Rusiyadan almırıq. Son Avropa qurumlarına, Avropa təşkilatlarında, AŞPA-nın özündə, Şərq tərəfdaşlığı proqramının Brüssel görüşündə və ondan sonra Praga görüşündə biz Azərbaycanın ərazi bütövlüyü haqqında mesajları ancaq Avropadan alırıq. Və o yüzdən mən inanıram ki, Azərbaycanın ərazi bütövlüyünə gedən yolu, Dağlıq Qarabağın Azərbaycanın ərazisində ərazisi olması gedən yolu Rusiyadan keçmir. Bu, Avropadan keçir. O yüzden Azərbaycan hökuməti də yenidən fikirlərinə baxmalıdır, məncə restart verməlidir siyasətinə. Balanslı siyasətin artıq bir neçə ildir, bir neçə 10 ildir, belə, bir, 10 ildir artıq deyək, nəticə vermədiyini görərək, bu status quo-nun hər gün daha çox Ermənin xeyrinə işləyən, Ermənistanın xeyrinə işləyən status quo-nun aradan götürülməsi üçün sırf üzünü Avropaya tutmalıdır. Mən buna inanıram və hesab edirəm ki, siz də Dağlıq Qarabağ Azadlıq Təşkilatı olaraq Azərbaycan hökumətinə etdiyiniz tələblərin içində məhz bu punktu da verə bilərsiniz. Çünki mən sizin təşkilatda çox insanları tanıram və şəxsən sizin Dağlıq Qarabağı istəmək və o azadlıq istəmək istəyinizdə səmimiliyinizə 100% inanıram. Təşəkkür edirəm. Yəxam, sizin dediyiniz məsələlər düzdür. Biz Rusiyadan Qarabağ məsələsinin həllini gözləmirik.
En azından Rusya Dağlıq Qarabağ kimi problemleri yaradıbdır. İstər Dağlıq Qarabağ problemi olsun, istər Dinestriyanı problemi olsun, istər Abxaziya, Cənubi Osetiya problemi. Bunların hamısının Rusiyanın uzaq planlarındadır. Vasitə kimi istifadə edildi. Bunlar aydın məsələdir. Və bilirsiniz ki, Azərbaycan cəmiyyətində bəzi Rusi meyilli siyasi qüvvələr son dövrdə də fəallaşıblarkən Rusiyaya güzəştə getmək lazımdır. Hətta hərbi bazalarını yaratmağa imkan vermək lazımdır. Biz onun həmişə əleyhinə olmuşuq. Həmişə əleyhinə olmuşuq və Rusiyanın da çox böyük istəyi var Azərbaycana. Mən xatırlayıram, Hikmət Hacızadə səfir olduğu vaxtdan danışır Rusiyada ki, Rusiya hökuməti mənə çox ciddi şəkildə təzyiq edirdilər ki, siz heç olmasa bir batalyonun, bir taburun Azərbaycana yerləşdirilməsinə icazə verin. Biz hələ onda Kəlbəcər getməmişdik. Yəni Azərbaycanın mövqeyini müəyyən addımlar ata bilərik. Bilirsiniz, 1991-ci ilin Çaykənd əməliyyatı təcrübəsi də var. Yəni bunların hamısını biz bilirik. Və Rusiyadan da Azərbaycan heç nə gözləmirik və dəfələrlə də mən deyək ki, müzakirələrdə, disputlarda, diskussiyalarda həmişə o mövqeyini müdafiə eləmişəm ki, 1920-ci ildə Azərbaycan bir mənalı şəkildə özünü Rusiyanın ixtiyarına verdi. Nəticəsi nə oldu? Heç 2 ay, 3 ay, 5 ay keçməmiş Zəngəzuru itirdik. Dağlıq Qarabağa da qondarma bir avtonomiya verdilər. Bunların hamısı aydındır. Rusiya heç vaxt Ermənistana imtina eləməyəcəkdi. Çünki onun maraqları ordadır. Təkcə Azərbaycana qarşı yox, İrana qarşı, Türkiyəyə qarşı geostrateji bir mövqedir orada. Ermənistan laptaş kəsək olsun, Ermənistan əhaləsiz olsun, orada Rusiya özünün mövqeyini, mövqeyini həmcə maraqlıdır və heç vaxt da oradan güzəştə getməyəcəkdir. Özünü aldatmağa dəyməz. Rusiya nə güzəştə getsən də, istəyirsən qəbələnin qaytarı ver, istəyirsən qalsın yerləşsin cəbhə xəttində, yenə də o mövqeydən çəkilməyəcəkdir. Sadəcə olaraq paradoks ondan ibarətdir ki, bu günləri, bu yaranmış situasiyada sizin müdafiə etdiyiniz Qərbin, Avropanın mövqeyinin yarımçıq mövqeyi şəraitində paradoks ondan ibarətdir ki, bizim ənənəvi düşmənimiz Rusiya bizim müttəfiqimiz kimi çıxış eləyir. O bir filmdə var idi, kim bizə mane olurdu, bizə kömək eləyəcəkdir. Elə bir vəziyyətə düşmüşük biz. Çünki Avropanın, Qərbin, Amerikanın təklif elədiyi variant qətiyyən Azərbaycan maraqlarına cavab vermir. Ən deməli son Avropanın, Qərbin ortaya qoyduğu variant Madrid prinsiplərdir. Onun yeniləşmiş variantı və sər və ilaxır. Madrid prinsipləri 2008-ci ildə ortaya çıxanda Qarabağ təşkilatı ən azından bir 5 səhifəlik əsaslandırılmış mövqe ortaya qoyduq gün orada bir neçə məsələ var ki, Azərbaycanın maraqlarına cavab vermir. Xüsusilə də Dağlıq Qarabağın ətrafındakı rayonların ayrılması işğal olunmuş ərazilərdən. Ən deməli yanlışma prinsip bundan ibarətdir. İşğal olunmuş ərazilər dedikdə Dağlıq Qarabağın ətrafındakı rayonlar nəzərdə tutulur. Dağlıq Qarabağ işğal olunmuş ərazi kimi götürülür. Avropanın Qərbin ən böyük qüsuru bundan ibarətdir. İndi Rus görsən bəzən Avropada bəzi deputatlar çıxış son dövrdə çıxış eləyirlər. O da Azərbaycan diasporasının təsiri altındadır. Və onlar görsən deyirlər ki, Dağlıq Qarabağ və Azərbaycan digər işğal olunmuş ərazi. Dağlıq Qarabağ da artıq işğal olunmuş ərazi kimi deputat səviyyəsində hərəkət qəbul edirlər. Ta ki Almaniyanın parlamentin üzvü və ya İngiltərənin deyirlər artıq bunu. Amma bütövlükdə götürən dövlət siyasətində nə Amerikanın, nə İngiltərənin, nə Fransanın, nə Almaniyanın siyasətində Dağlıq Qarabağ işğal olunmuş ərazi kimi qəbul olunmur və burdan da yanlış tezislər ortaya çıxır. Dağlıq Qarabağın ətrafındakı rayonlar geri qaytarılır, 7 rayon da demirlər, 5 rayon geri qayıdır və onun qarşılığında Dağlıq Qarabağdakı rejimə müvəqqəti və yaxud aralıq statusu verilir. O çox təhlükəli bir məqamdır. Əgər həmin o müvəqqəti və yaxud aralıq statusunu Dağlıq Qarabağdakı qondarma rejimi alarsa, ondan sonra heç ona əbədi status lazım deyil. Həmin o müvəqqəti status o demək ki, sənin beynəlxalq birliyi tanıdı. Azərbaycan tanıdı. Biz nədən gedirik qondarma adını arasında yazırıq. O razılışa biz gediriksə, onu deməli o qondarma rejimi biz tanıdıq və qutardı ondan sonra. Dağlıq Qarabağın geri qayıtmağı Kəlbəcər başına bir yerdə qutardı. Yəni təhlükəli məqam bundan ibarət olduğuna görə və bu planı bu günlərə Azərbaycana qəbul etdirmək istəyirlər. Onun paradoks mən ona görə deyirəm ki, bu situasiyada o planın Azərbaycana qəbul etdirilməsi Azərbaycanın maraqlarına öldürücü bir zərbə vurar. Dağlıq Qarabağı itirir yoxsa Şuşanı, Laçını itirir ondan sonra. Xankəndini itirir ondan sonra. Və bu şəraitdə bu planın həyata keçirilməsinin üzdə Rusiya razıdır. Siz oradan hesab edirsiniz ki, ümumiyyətlə kiminsə hansısa planı həyata keçirmək niyyəti var? Yoxdur ki. Planlar ondan ötəri ki, nə vaxt onu həyata keçirir. Stasiyanın belə qalması, sizcə hər üç tərəfə, Rusiyaya da, Azərbaycana da, Azərbaycan və Ermənistan rəhbərliklərinə sərf eləmir. Paradoks ondan ibarətdir ki, Rusiya öz maraqlarını nəzərə almaqla, Rusiyanın, Amerikanın mövqeyindən ibarətdir ki, tutaq ki, Qərb mövqeyindən ibarətdir ki, Dağlıq Qarabağın ətrafındakı rayonların birisi Azərbaycana qaytarılsın, Azərbaycan hökumətdə razı qalsın, cəmiyyətə də təbliğat getsin, erməni də razı qalsın ki, Dağlıq Qarabağ istəyirdi onlar. Dağlıq Qarabağın ətrafını istəmirdilər ki, hər tərəf razılaşdı.
Qərblə razılaşdığı qutardı bu məsələ. Məsələ qutarandan sonra sərbəst şəkildə regionda hərəkət edə bilirlər. Yəni, bax, bu onların maraqlarına cavab verir, onu həyata keçirməyə çalışırlar. Digər tərəfdən, Rusiya bu situasiyada hətta bir rayonun geri qaytarılmasından ehtiyat edir ki, çünki bir rayonun geri qaytarılması o domino prinsipi var. Situasiyanı çıxarda bilən Rusiyanın nəzarətindən, situasiyanı, Rusiyanın qorxduğu odur. Situasiya nəzarətində bir dənə kənd də geri qayıtsa, Rusiya ondan ehtiyat edir, başlaya bilər, damla prinsipindən gedə bilər. Ona görə də Rusiya bu şəraitdə, ona görə mən deyirəm ki, paradoks ondan ibarətdir ki, düşmənimizin mövqeyi hələlik bizim xeyrimizə işləyir ki, Rusiya vəziyyətinin bu off planı həyata keçirməsinə imkan vermir. Hər dəfə son anda bilirsiniz bu tərəf situasiyalarda Ermənistan nümayəndələri Rusiyanın fitinlə durub danışıqları tərk ediblər ki, alınmasın. O məsələ alınmasın. Çünki Rusiya imkan verir bunlara. Yəni bu olmayanda mən deyirəm. Və burada da söhbət ondan gedir ki, nə Rusiyanın planı bizim maraqlarımıza cavab vermir, nə Qərbin planları. Azərbaycanın özünün planı var. Mən hesab edirəm ki, olmalıdır ən azından. Qarabağ təşkilatı. Var, yoxsa olmalıdır. Qarabağ təşkilatının təklif elədiyi variant var. Yəni mən hakimiyyətin içində deyirəm ki, görüm onların vardı. Yox, güman eləyirəm ki, nə qədər bunlar ona o deyək ki, milli hissiyyəsi insan onlara ki, bunlar nə sansı bir planı olmaz. Hər halda Qarabağ təşkilatının bir qələbə modeli biz təklif eləmişik. Həmin modelə görə kökündə o dayanır ki, bu situasiyada neytrallaşdırmalı olan tərəf Rusiyadır. Rusiyanın da neytrallaşdırılması üçün Türkiyə elə bu variant, barədə dinləyicimiz. Türkiyə variant ortaya çıxmalıdır. Yəni ona nail olmaq lazımdır. Elnur imzalı dinləyicimiz yazır. Bu görüşlərin nəticəsiz qalacağını hamı əvvəlcədən bilirdi. Rusiyaya qarşı tətbiq olunan və olunacaq sanksiyalar bu ülkəni elə bir vəziyyətə sala bilərmi ki, Qarabağ münaqişəsində Ermənistana dəstək verəcək taqəti qalmasın? Amma maraqlı məqamlardan biri ondan belə bir sual verir. Buna cavab budur ki, ümumiyyətlə Dağlıq Qarabağ Rusiya nə qədər ki bütövdü, nə qədər ki dövlətdir, həmişə dəstək verəcək. Amma sanksiyaların nəticəsində zəifləmiş Rusiya öz maraq dairələrindən daha ikərli yapışacaq. Biz bugünlərdə gördüyümüz məhz oydu. Yəni, Qarabağ tək deyil, bundan sonra digər konfliktlərdə də eskalasiya olacaq. Amma o halda Qərb sanksiyalardan zəifləmiş Rusiyadan, Rusiya o vaxt Dağlıq Qarabağda müəyyən kompromislərə o halda gedə bilər ki, onun müqabilin, onu bundan tələb edən bir qüvvə olsun. Bu, daxili Azərbaycan deyil. Bu, Azərbaycanın Avropa enerji, belə deyək, təkliflərinin, enerji daşıyıcılarının təkliflər müqabilində təklifi olmalıdır Avropaya. Hansıları ki, Avropa qurumları sanksiyalardan zəifləmiş, yəni biz indini danışmırıq, bir neçə il sonra danışırıq, 2 il sonra, 2017-ni danışırıq. 2017-ci ildə Avropanın Rusiyadan istəyəcəkləri şeylərin, tələblərin arasında Dağlıq Qarabağda olsun. Amma təəssüf ki, Azərbaycan, Akif müəllim inanır hələ, amma mən bugünkü Azərbaycan hökumətində Dağlıq Qarabağı almaq istəyini görmürəm. Adətən konfliktləri, o konfliktləri həll etmək istəyən hökumətlər edir. Amma son bir neçə il hansı ki müşahidələrim mənə əsas verir ki, heç bir strateji məqamda Dağlıq Qarabağ şərt olaraq ortaya qoyulmayıb, əksinə Dağlıq Qarabağdan daxili repressiyalara və daxildə baş verən proseslərə müəyyən təpkilər olarkən hər iki dövlət Ermənistan və Azərbaycan kart olaraq istifadə edib və buna da davam edəcək. Bu halda mən deməli, hakimiyyətin hansısa bir nümayəndəsi kimi, məmuru kimi, müdafiəçi kimi, ideoloji xətti müdafiə edən kimi çıxış eləmək istəmirəm. Amma mən inanmaq istəyirəm ki, bu hakimiyyət müəyyən situasiyalarda Dağlıq Qarabağ məsələsini şərt kimi ortaya qoyur. Mən müəyyən əlamətləri istəsən danışarıq ki, vaxt olsa onun ətrafında. Müəyyən əlamətləri mən onu hiss eləyirəm. Yəni, olan şey demək lazım. Yəni, deyirəm, bu günləri bizim bəyanata göstəririk ki, bu hakimiyyət ya qorxaqlığını, qətiyyətsizliyini etiraf eləməlidir, kənara çəkilməlidir, istifa verməlidir ya müharibəni başlamalıdır. Bizim tələbimiz ondan ibarətdir ki, istənilən hakimiyyəti müharibəyə getməyə məcbur eləmək lazımdır. Kim olmasına asıl olmayaraq. O mənfi, o düzgün olmayan praktikanın geri çəkilmək lazımdır ki, Vəzirov əlin nə atırdı, dedi yalandı. Ayaz Mütəllibov nə atırdı, dedi yalandı. Elçi bəy nə inirdi, hər müxalifət yaramışdı Elçi bəyə qarşı. Cəmiyyətdə ona qarşı bir qara görü hücumu başlayırdı. Mən isə bilirəm ki, artıq o məqam çatıb ki, Azərbaycan cəmiyyətində kim oturursa oturub orada. Vaxtı gətirib oturub orada. Onu məcbur eləməli ki, milli maraqlara xidmət eləsin. Cəmiyyət buna çalışmalıdır. Yoxsa kənardan kimsə gəlsin bizə kömək eləsin, mənim siyasi məhbuslarımı azad eləsin. O bir mənası bir iş.
demişti ben. Azerbaycan, Azerbaycan'ın Avrupa qurumlarında təmsil olan İlhan Bugün niye bütün partiyalar çıxış eləmirkən müharibəni başda? Niye demirlər? Niye çıxış eləmirlər bu mövqeyi? Ben bu sual verirəm bu. Niye hüquq müdafiə? Niye Yeri xanım bugün nə tələb eləmirkən müharibəni başlayın? İcazə verin, mən bir sizin dediyiniz fikrə bildirim. Azerbaycan qurumlar, Azerbaycanın Avropa qurumlarında təmsil edən İlhan Süleymanov adlı bir şəxs var. Yəqin ki, siz tanıyırsınız. Çox gözəl. Məhz Avropa qurumlarının Azerbaycanın ərazi bütövlüyünü təmin tanıdığı və Ermənistanın Azerbaycanın işğal etdiyi torpaqlardan çıxdığı qətnaməsindən bir gün sonra tələb edən qətnaməsindən bir gün sonra İlhan Süleymanov bu qurumu top ateşinə tutan bir bəyanatla çıxış elədi. Yaxşı eləyibdi. Azərbaycanlı müdafiə eləmək lazımdır. Böyle yanaşma. Necə yaxşı eləyib? Avropa Birliği qətnamə, Avropa Parlamenti qətnamə qəbul eləyir ki, Ermənistan işğala son qoymalıdır. Və buna və siz deyirsiniz ki, yaxşı eləyiblər o qətnaməni topa tutublar. Hakimiyyət maraqları da vardı. Onu da nəzərə almaq lazım. Bu adam, olmasın da hakimiyyət maraqı. Qarabağ maraqı olsun. Vətən maraqı olsun da Qarabağ. Şamağdan seçilibdir. Bütün deməli özünün maliyyəsi ilə hesabına o işlərin hamısını mən bilirəm də onu şəxsən yoxsa öz maliyyəsinin hesabına o işləri görürsə Qarabağ naminə görür də orada. Müəyyən bir məqam. Qarabağ naminə niyə edir ki? O qətnaməni Avropa şurasının qəbul etsə ilə bağlı qəbul etdirmək və yaxud işğal olmuş torpaqlarla bağlı qəbul etmək asan işdir o. O eləmir, o həmin qətnaməni tənqid edir. Yox, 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 başda deyir. O hakimiyyətlə bağlı, siyasi məhbuslarla bağlı qətnaməni tənqid edir. Yox, həmin qətnamədə bir punktu məsdağlı Qarabağ haqqındaydı. Ola bilər bir punkt olsun. Amma bunun özünün iki dənə bu son aylarda iki dənə qətnamə layihəsi təqdim eləyibdi. Bir işğal olmuş Azərbaycan ərazilərlə bağlı, bir də sərsəng. Başlayın, o qətnamələr harada çıxış eləyib? Bilirsiniz, qətnamə var list. Hı-hı. Mənim təşəbbüsüm və mən təşəbbüsümü ortaya çıxardıram. Xahiş edirəm. Mən sizə bunu verirəm ki, çıxardıram. Bu keçmir başqa şey. Amma digər bir məsələ ki, büro icrasına keçmək var. Akif bəy, söhbət o qətnamədən gedir ki, hal-hazırda. Söhbət o qətnamədən gedir ki, ötən ilin yayında qəbul olmuşdu Avropa Parlamentində. Avropa Parlamenti Avropa Birliyinə, yəni icra qurumuna belə göstəriş verirdi ki, siz Ermənistanla və Azərbaycanla münasibətləri bu şərtlərdə quracaqsınız. Və şərtin biri bu idi ki, Avropa Birliyinin qonşuluğunda heç bir ölkənin başqa ölkənin ərazisini işğal etməsinə biz razı ola bilmərik. Ona görə də bu işğala son qoyulmalıdır. Və bu şərt olaraq niyə tənqid edilirdi? Çünki onun başqa punktu da o idi ki, Azərbaycan siyasi məhbusları saxlamalıdır. Siz öz punktunuzu keçirməyə çalışırsınız, o da öz punktunu keçirməyə çalışır. Belə olmalı deyil. Mənim üçün Azərbaycan belə çıxır ki, Elxan Süleymanov. Sizə bir təhər yanaşır. Mən onu da bir təhər yanaşmayı belə çıxır ki, bu yaxşıdır ki, Elxan Süleymanov Avropa Birliyinin Ermənistanla bağlı bir mənalı mövqeyini müdafiə etdiyi qətnaməni sırf Azərbaycan hökumətinin siyasi məhbuslar məsələsində mövqeyini müdafiə etmək üçün. Mən onun tərəfdarıyam ki, istənilən Azərbaycan vətəndaşı, hakimiyyət təmsilçisidir, müxalifət təmsilçisidir, hüquq müdafiəçisidir, Azərbaycanın milli maraqlarını hər şeydən üstün tutsun. Amma çox təəssüf ki, onu biz görmürük. Bizim hüquq müdafiəçisi Azərbaycanın siyasi məhbuslarla bağlı məsələ olanda, hakimiyyətə qarşı olanda müdafiə eləyir, amma Ermənistanla bağlı bu məqamda mən son ismarcı oxuyacağam, çünki vaxtımız da bitdi. Akif bəy, Arif Yunus o şəxsdir ki, 87-89-cu ildə Ermənistandan Azərbaycana qovulmuş azərbaycanlıların siyasını tutub və ictimailəşdirib. Bugün də xarici mənbələr Arif Yunusun azərbaycanlıların qovulması ilə bağlı hazırladığı statistikadan istifadə edirlər. Mən ismarcı sona qədər oxuya bilməyəcəm və ümumiyyətlə ismarçıları təəssüf edirəm ki, çox az vaxtımız qaldı, oxuya bilmədik. Əziz dinləyicilər, Kəmran Mahmudovun təqdimatında xəbər saatı gözləyir bizi, sizi daha doğrusu izləyin. İşdən sonra dinləmək məsləhətdir. Tay torpaqlarını mənəmsiz, öz dedəsi